Azərbaycan Avtomobil Federasiyası noyabrın 9-da Dövlət Bayrağı günü münasibətilə klassik avtomobillərin paradını və sərgisini təşkil edib. Heydər Əliyev mərkəzinin qarşısından start götürən və Dövlət Bayrağı meydanına dək davam edən yürüşdə Arzu Əliyeva və Azərbaycan Avtomobil Federasiyasının prezidenti Anar Ələkbərov, eləcə də klassik avtomobil həvəskarları iştirak ediblər. Paradda 70-dən artıq klassik avtomobil olub. Tədbirə klassik avtomobil sahibi olan şəxslər də qoşulublar. Klassik avtomobil həvəskarları Azərbaycan Avtomobil Federasiyasının çağırışına qoşularaq Dövlət Bayrağı gününə həsr olunmuş yürüşdə iştirak ediblər. Xatırladaq ki, Azərbaycan Avtomobil Federasiyası klassik avtomobil sahiblərini parada iştirakçı kimi dəvət edib. 1980-ci ilədək istehsal olunan klassik avtomobillərin sahibləri noyabrın 8-nədək qeydiyyatdan keçiblər. Azərbaycanın dövlət bayraqları ilə bəzədilən klassik avtomobillər paytaxt küçələri ilə yürüş ediblər. Yürüş dövlət bayrağı meydanında başa çatıb. Paradın davamı olaraq Dövlət Bayrağı meydanında klassik avtomobillərin sərgisi keçirilib. Paytaxt sakinləri və şəhərimizin qonaqları nadir eksponatlarla tanış olublar. Bayramda